İbrahim qızı. Cənab Prezident, ailəmizə qarşı olan bu zorakılıq, haqsızlığı sizə bu minvalla çatdırmaq istəyirəm. Hər bir yerə müraciət etmişik. Hətta sizə də müraciətimiz olunub. Müraciətlərimizə baxılmır. Cənab Prezident, üzümü sizə tutub sizdən xahiş edirəm. Xahiş edirəm ki, araşdırın. Cənab Prezident, Ərçivan qəsəbəsində Əmin Cəfərov Rafiq Dadaşoğlu'na məxsus olan asbestol yanacaq doldurma məntəqəsində operator vəzifəsində işləyən Quliyev İltifat Höccətoğlu 21 fevral, 22 fevrala keçən gecə qətlə yetirilmişdir. Burada Əli Cəfərovun izahatı alınaraq buraxılmışdır. Əli Cəfərov ailəsi ilə birlikdə Bakı şəhərinə müayinədən keçmək üçün gəlib. Onu da qeyd edim ki, Əli Cəfərov uzun müddətdir ki, İran İslam Respublikasında böyrəyində olan daşdan müalicə alır. Əli Cəfərov Bakıda olduğu müddətdə polislər atama zəng vurur ki, Əli polis bölməsinə izahat verməyə təzədən gəlsin. Evimizə də hətta 4 dəfə baxış keçirilib. Əli polis bölməsinə gedir 26 fevral. Astara polis rəisi Adil Həsənov Əli 2 yumruq vuraraq qarşısında diz çöküb cinayəti onun törətdiyini etiraf etməsini istəyir. Əli diz çökmür və 2 yaşlı Hüseyin Əlinin qucağında olur. Hüseynin də atası döyüldüyünü görüb. Hüseyin də şahidlik verir. Polis atamı belə döydü. Evdə olan mobil telefonu başına çırpır. Uşağın psixoloji durumu pozulub. Cənab Prezident, üzümü sizə tutub sizdən ədalət istəyirəm. Cənab Prezident, Adil Həsənov Əliyə 10 günlük polisə müqavimət, məkirli hiləsi ilə inzibati həbs cəzası tətbiq edir. Əli Cəfərov Astara təcizxanasına salınmadan başına torba keçirir. Adil Həsənovun keçmiş iş yerinə, keçmiş əlaqələri olduğu bir yerə mütəşəkkir cinayətkarlığa qarşı mübarizə idarəsinin təcizxanasına gətirilir. Burada Əli Cəfərov vəhşicəsinə döyülür, tok verilir və Əli Cəfərova iynələr vurulur. 4 gündən sonra Əli Cəfərovun qarşısına narkotik vasitə qoyulur. Ya bunu qəbul edəcəksən, ya da cinayəti. Əli Cəfərov cinayəti törətmədiyi üçün onu kimlər, necə törətdiyini bilmir. Əli Cəfərovun etdiyi etirafda bildirir ki, o cinayət törədilmiş motiv qarşısına qoyulur. Sağ əlimlə vurdum, sol əlimlə vurdum. Əlini bu minvalla döyərək boyuna qoyurlar, əlini həyata gətirirlər. Mən atamla 2 saylı şəhər, 2 saylı məktəbidən Əlinin 7 yaşlı qızı Zəhranı evə gətirirdik. Aspetrolun yanında 300-ə yaxın polis gördükdə çox təəccübləndik. Biz aşağı düşdük və gördük ki, burada polislər Əlinin qoluna 4 polis girib, Əli o qədər döyülüb ki, ağzına köpük axır. Biz dözmədik. Əli prezidentinə sığın, dövlətində ədalət var. Əli prezidentinə yazmışıq, Əli ədalət var. Əli qorxma, sənin vəkilin var demək istəyərkən bizi döyərək, nalayıq söyüşlər təhqir edərək maşına basdılar. Atam bizə məxsus olan maşında, məndə polis maşında. Astara rayon polis bölməsinə gətirildik. Ondan sonra həmkəndlilərimizin, ailəmin, qonşularımın dediyinə görə 300 polis evimizə gəlir. Evimizə narkotik vasitə qoyulur. Anam döyülür vəhşicəsinə. Hamilə bacım dubinka ilə döyülür, diz çöktürülür. Əlinin ağzından köpük axtmağımız şahididir. Əli həyata girərək bu cinayəti törətmədiyini bildirir. Əli həyata girərək onu məcbur etdiyini bildirir. Əliyə hətta atama məxsus olan ayaqqabını götürürlər. Cinayətdə bu idimi, atama məxsus olan şalvarı götürürlər. Qeyri-qanuni olaraq anam və bacım tutulur, öz başına evimizə girirlər. Yemək yediyimiz qabların içindən narkotik vasitə, 3 qram narkotik vasitə götürürlər. Əliyə deyirlər ki, sən denə mən iynə vuranam. Cənab Prezident, Əlinin qanunda yoxlanılmasını istəyirəm, ekspertizadan keçməsini istəyirəm. Atamın da bizim evdə narkotik vasitə istifadə edən yoxdur. Bu Həsənovun məkirli hiləsidir. Əgər qətli heç bir sübut olmadan əlinin üstünə yıxa bilməzsə, əlini narkotik vasitə ilə həbsxanaya göndərsin. Cənab Prezident, Həsənovun maddi marağı nədir? Mənim üçün yalnız bu maraqlıdır. Həsənov nə səbəbdən Əli Cəfərovun etmədiyi bir cinayəti zorla üstünə qoyur? Əlində heç bir dəlil, sübut olmadan evimizdə çəkiliş aparır, qeyri-qanuni olaraq. Qonşularımın dediyinə görə Əli nəsə deyəndə kameracıya söndür deyirdilər, Əlini dubinka ilə vururdular, Əlinin ağzını tuturdular, Əlini nəsə deməyə qoymurdular. Hətta bacım Əlini bu vəziyyətdə görüb həyat yoldaşı dözməyib, özünə qəsd etmək istəyib. Bıçaq da əlindən polislər tərəfindən alınıb. Hamilə bacım o qədər döyülüb ki, dünyaya gətirəcək övladını vaxtından əvvəl dünyaya gətirib. Bu dəqiqə hal-hazırda özü də xəstə uzanır, uşağı da xəstə uzanır. Bu Azərbaycan polisinə kim bu dəlili, kim bu haqqı verir ki, vətəndaşı döysün, zorakılığa məruz qoysun. Biz harada yaşayırıq, Cənab Prezident? Bura Azərbaycandır. Biz ermənilərin əlinin altında deyilik ki, biz televizorda Xocalı faciəsini görəndə təəccüblənmişdik. Bugün mən qonşularımdan eşitdiyimə görə, öz başıma gələnlər, öz gördüyüm 7 yaşlı Zəhranın əlimizdən vəhşicəsinə alınıb, bütün kənd şahidi ağlaya-ağlaya evimizə yaxın körpüyə qədər gedib.
Polislər vəhşicəsinə 7 yaşlı uşağın sumkası məktəbdə qalıb. Onu hara apardığını biz bilməmişik. Axşamısı məlum olub ki, Zəhra bizə yox, o birisi nənəsi gilə aparılıb. Bunu görəndən sonra cənab prezident, biz nəyə inanaq? Hansı ədalətsizliyə, hansı ədalətə? Biz ədalət istəyirik. Biz azad Azərbaycanın azad vətəndaşlarıyıq. Öz başına məmurların vəzifə səlahiyyətlərinə, şəxsi mənafeylə sui-istifadəsinə imkan verməyin, cənab prezident. Sivil, dünyəvi Azərbaycanımızın parçalanmasına imkan verməyin, cənab prezident. Bizim heç bir səlahiyyətimiz yoxdur. Biz sadəcə bu 9 milyonun bir parçasıyıq. Mən də bir Azərbaycanlıyam. Bugün mən bir idmançı tək yox, 9 milyon Azərbaycanın bir parçası tək. Mən də vətənimlə fəxr edirəm. Mən də 3 rəngli bayrağımla fəxr edirəm. Mən bugün ailəmi, 9 milyon Azərbaycanımı, Həsənov kimi öz başına məmurlara etibar etmirəm. Etmirəm, cənab prezident. Mən kimə güvənim? İctimai asayişimizi qoruyan polislər bizə qarşı bu zorakılığı tətbiq edirsə, biz kimə güvənməliyik, cənab prezident? Səsimizi sizə çatdıra bilmirik. Yazdığımız orqanlardan cavab gəlmir. Kimə çatdırmalıyıq, cənab prezident? Xahiş edirəm, vətəndaşları, hətta Astaranın vəkili kimsə biz onu tanımırıq belə, maraqlanmır. Nə səbəbdən bu vəkil orada oturur? Nə səbəbdən? Həsənov dəfələrlə iş başında olanda başqa yerlərdə görünür. Hətta görüntüləri də var. Buna dair sübutlarım da var. Şəxsən özüm görmüşəm. Həsənov Astaraya kefəmi, yoxsa vəzifəsini də icra etməyə göndərilib. Narkotik vasitə satışını kənddə gücləndirib. Bu sübutdur. Hətta Ağayev tutulub, hamısı bilir. Ağayev polis bölməsindən qaçır. Bu nətər polisdir ki, bölmədən adam qaçır? Özü qaçır, bəs maşını nətər qaçır? Bu Həsənovun aldığı rüşvət nəticəsindədirmi? Yoxsa Həsənovun vəzifə səlahiyyətlərini şəxsi mənafeylə istifadə etməsi? Xahiş edirəm, cənab prezident, belə özbaşına məmurlara son qoyun. Biz belə ədalətsizliyə dözə bilmirik. Ya bizi bu ölkədən başqa bir ölkəyə göndərmək istəyirsinizsə, başqa bir səfirlikdən mənə və ailəmə, Cəfərovlara sığınacaq istəyirəm. Mən belə ölkədə yaşaya bilmirəm, qorxuram, evimizdə qorxu içində yaşayıram. Həsənov bizi təhdid edir. Atama deyir, axsaq qal, qızlarının namusuna xələl gələr. Həsənovun müavini, Solduz adlı şəxsən mənim yanında atamın yaxasını sirkələyərək, axsaq qal, evində otur, geri çəkil, qızlarının namusuna xələl gələr. Nə üçün? Biz məgər Həcər, Nigar soylu Azərbaycan qadını deyilmiyik? Nə səbəbdən? Nə səbəbdən bizim namusumuza xələl gələr? Nə səbəbdən? Mən öz prezidentimə güvənirəm, cənab İlham Əliyevə, Ali Baş Komandanıma, Heydər Əliyev siyasətinin davamçısına güvənirəm. Mən əminəm ki, mənim prezidentimin belə öz başına məmurlardan xəbəri yoxdur. Cənab prezident, sizdən xahiş edirəm. Mən də bugün Leyla Əliyevə tək, Xocalıya ədalət istədiyi tək, mən də prezidentimdən, Azərbaycandan öz başına məmurlara ədalət istəyirəm. Ədalət istəyirəm, cənab prezident. Biz ölkəmizin içində əsr Xocalı faciəsi yaşayırıq. Ailəmin, anamı gördüyüm vəziyyət, qonşularımın dediyi, kəndimin dediyi, əlinin döyüldüyü, bu əsr Xocalı faciəsidir. Bunu bizə qarşı ermənilər törətmir. Vəzifə səlahiyyətlərində şəxsi mənafeylə istifadə edən vəzifəli şəxslər törədir. Cənab prezident, bizim evimizə də baxış keçirdin. Vəzifəli şəxslərin evinə də baxış keçirdin. Evimizdə qapı yoxdur, hamam yoxdur, xunamız yoxdur, heç bir şəraitimiz yoxdur. Atamın ağzında diş yoxdur, anamın ağzında diş yoxdur, realdır. Həsənovun ailəsinə də baxış keçirdin. Yaşadığı mühitə, qeyri-şəxsin, hər bir, baxın, görün, biz narkotik vasitə satıcısıyıqmı? Cənab prezident, əgər biz qatiliksə, bizim hər bir ailə üzvümüzə 10 il həbs cəzası verin. Əgər biz qatil olsaq, bugün bu cəsarəti toplayıb, bu həqiqəti deməyə üzümüz gəlməz. Biz qatil deyilik, biz həqiqət istəyirik. Həsənovun bu məkirli hilləsinin arxasında, arxadan vurulan zərbə filmini xatırlayıram mən. Arxadan vurulan əsas zərbədir. Bəlkə bu qətil hadisəsinin arxasında Həsənovun özü durur. Nə maddi maraqdan mən kasıb, fağır bir ailəyəm, nə səbəbdən şəxsi qərəzlik eləyir, bu cinayəti bizim üstümüzə yıxmaq istəyir. Nə səbəbdən Həsənov bizi təhdid edir, ailəmi təhdid edir. Xahiş edirəm, ailəmin təhlükəsizliyini qoruyun. Qoruyun, xahiş edirəm. Dəfələrlə həyətimizə adamlar girib, 102-yə məlumat vermiş, hər biri, heç bir yerdə baxılmır. Cənab prezident, xahiş edirəm, 9 milyonun bir parçasıdək, 9 milyon Azərbaycanım üçün ədalət istəyirəm, ailəm üçün, anam üçün, valideynim üçün ədalət, yalnız və ədalət istəyirəm.